Salam əziz izləyicilər, əziz qardaşlar, hər kəs xoş gördük. 26 aprel 2026-cı buyurun, baxın əziz izləyicilər. Maşallah olsun. Gördünüz bu yanı balalı. Cinsdən dönmədi. Mal sahib deyir. İkinci qarına 2 aydan yuxarıda doğub, altında maşallah olsun qəşəng damazlıq dişi danası var, dişi dügəsi var. Buyurun, baxın əziz izləyicilər. Mal sahib deyir, ümumiyyətcə ana da bala da tam damazlığa yararlıdır. Mal sahib deyir, bir aydan yuxarıda üçüncü qarına kəlin alıb. Buyurun, baxın əziz izləyicilər. Təzə qrup açmışam. Kim istəsə mənimlə əlaqə saxlasın, qrupa qoşum. Hər gün paylaşılan mallardan xəbərdar olun. Deməli, gördüyünüz bu yanı balalı mal sahib deyir, gün ərzində səhər axşam 2 evliyə 6 litr süd verir. Buyurun, baxın əziz izləyicilər. Qiyməti də münasibdir. Qiymətini də 2400 manata mal sahib deyir. Real alıcı olsa təbii ki, aşağı yeri var. Ondan nəzərə çatdırın, bütün rayonlara, bölgələrə çatdırma var. Kim istəsə əlaqə saxlasın. Gördüyünüz bu malı əldə etsin. Hər kəsə öncədən təşəkkürlər.